Ay, sizdən dərs oxuyan olmaz ey. Niyə dərs öyrənmirsiniz bala? Müəllim oxuyuram, yadımda qalmır. Heç olmasa mən sizə sual verim. Onu tapmağa çalışın görək nə bilirsiniz. Musa səndən başlayaq. Oturmusan sinifdə, sinif istidir, nə edəcəksən? Pəncərəni açacam. Ay sağ ol, bayaq yaxşı tapdın. İndi küləyin içəri daxil olma sürətini denən. Müəllim nə bilim, 380 nə? 2 alırsan, gündəlik gətirərsən. Elnur oturmusan sinifdə, sinif istidir, nə edəsən? Müəllim qapını aça bilərik məsəl üçün. Yox, qapı açılmır. Hə onda heç bir şey də, pəncərəni açarıq. Ay sağ ol. İndi pəncərədən küləyin içəri daxil olma sürətini denən. Müəllim hardasa maşın olsa 4-cü skorusuna 70 nə müəllim? Sən də 2 alırsan, gündəlik gətirərsən. Adəm oturmusan sinifdə, sinif istidir, nə edəcəksən? Qapını açacam. Yox, bayaq dedi axı qapı açılmır. Onda kurtkamı çıxardacam. Yox, kurtkanı çıxartsan da yenə istidir. O da olmasa dəftərlə özümü yelləyəcəm. Dəftərlə də yelləmək mümkündür. Çox istidir. Müəllim nə qarsız o pəncərəni açan deyiləm.